Namaz qılanda deyir peyğəmbər eşitsəydi ki, bir uşaq ağlayır, ya kimsə onu məsələn gözləyir, peyğəmbəri gözləyir, deyir orada namazın qısa eləyərdi. Ki kimsə məni gözləməz. Təbəssümlü idi peyğəmbər, deyir həmişə təbəssümlü idi. Həyatı boyu insanları gözəlliyə çağırdı. Gəldi hardan başladı peyğəmbər? O ki qan tökməkdən ləzzət alırlar, sərtdilər, kobuddular. O cür insanlar ki, məsələn, kimisə ölməyi bunlara təsir eləmir. Gəlir başa salır ki, əgər bir insan başqasının qəmini görürsə və qəmlənmirsə, o insan deyil. Özü də yaşayışı boyu bütün ömrünü bunu əməli şəkildə göstərdi. Bütün Peyğəmbərin həyatına baxırsan, hər yerdə yazırlar ki, Peyğəmbərin şəxsi qəmi yox idi. Amma həmişə də biraz belə o hiss eləyərdin ki, biraz qəm-qüssəlidir. Qəm-qüssəlidir. Aləmin dərdini çəkməyə gəlib.